Sağlam ailə sağlam cəmiyyət deməkdir. Ölkəmizdə ailə hər zaman müqəddəs sayılıb. 15 may Beynəlxalq Ailə Günü münasibətilə Zaqatala Uşaq və Ailələrə Dəstək Mərkəzinin kollektivi 52 il birgə ömür sürmüş Yunusovlar ailəsində qonaq olublar. Cəmiyyətin inkişafında ailənin yeri və rolundan danışılıb. Görüşdə ailənin başçısı və onun ömür gün yoldaşı Nazlı nənə ailə dəyərlərindən, milli adət ənənələrdən, sağlam ailə təməlinin qurulması və qorunub saxlanılmasının vacibliyindən söz açıblar. Qeyd edək ki, 4 övlad, 7 nəvə və 2 nəticəsi olan Yunusovlar ailəsi 52 ildir qarşılıqlı hörmət və məhəbbəti qoruyub saxlayaraq ailə dəyərlərinin yaşadılmasında gənclərə, yeni qurulan ailələrə nümunə olublar. Ailənin bir övladı Telman Yunusov 1-ci Qarabağ müharibəsi zamanı ərazi bütövlüyümüz uğrunda gedən döyüşlərdə şəhidliyi zirvəsinə ucalıb. Görüşün sonunda Yunusovlar ailəsinə, həmçinin yeni ailə həyatı quran gənclərə hədiyyələr təqdim olunub. Nazlı müəllimədən 4 övladım olub. 3 oğlan, 1 qız. Ortancı oğlum şəhid olub. 3 övladımdan 7 nəvəm var, 2 nəticəm var. Özümü çox xoşbəxt hiss edirəm. O mənim arxam dayağım olub. Dar günümdə, çətin günümdə, oxuduğum dövrdə də gecə gündüz kişi oxu, oxu. Təzə ailə quranlara da tövsiyəm odur ki, yola gedənlik eləsinlər, ata-ananın yazıq eləməsinlər, yola getsinlər, evdə hər iş ola bilər, xırdalıq, çatışmayanlıq, kəsibçılıq, hər şey olubdur bizdə də. Biz bir-birimizi yola vermişik, dolanmışıq, yaşamışıq. Şükür Allah. Nəvələrimiz də var, nəticələrimiz də var. 7 nəvəm var, 2 dənə nəticəm var. Allah sağlam ömür versin hər ikisinə inşallah. Mən 28 ilin gəliniyəm. Eltim də 20 ilin gəliniyəm mən də. Şükür əlhəmdülillah, razıyıq. Allah hər kəsə belə bir ailə nəsib eləsin inşallah. Amin, amin. Çox illər uzun ömürlü yaşama Allah onlara qismət eləsin.